Xalqımızın ən sevimli bayramı olan Novruz bayramı ərəfəsində hər birinizi xoş gördük. Bu, mən Hüseyin Şəhriyarın Heydər Babaya salam paylaşmasından bir bənddir. Buyurun. Mənim fikrimcə bu süni landşaftlardır. Antropogen də deyə bilərik yəni. Necə? Antropogen landşaft, süni landşaft. Antropogen landşaft. Qəbul elədim cavabını. Maraqlarım hər bir şeyə əslində maraq göstərən biriyəm. Yəni, hər şey mənə maraqlıdır. Mahnı oxumağı çox sevirəm. Keçən dəfə də demişdim. Arzum Bakı Dövlət Universitetində tarix müəllimliyini oxumaq. Hobilərim daha doğrusu, kitab oxumaq və musiqi qulaşmaq. Ömrünüz həmişə bahar kimi təravətli, qəlbiniz isə Novruz tonqalı kimi hərarətli olsun. Bayramın mübarək Azərbaycan. Bayramınız mübarək, əziz Azərbaycanlılar.